Bizim sinimizde iki tane melek var. Meleğin adları da qeyd olunur, Rəqiq ve Atid. Sağ tarafta olan, çiğinde olan melekler savab yazar, yaxşılığı yazar. Özü de Allah'ın merhametine çok çok şükürler olsun. Allah'ın rahmine çok şükür. Allah ne kadar sevgi bize rəğbət bəsləyir ki, bir dana yaxşı əməl elə, bir dana xoş söz de, bir dana bir insanın üzerine təbəssüm et, Allah meleki əmr eləyəcək, uqtub yaz bilhəsənə, yaxşılıqla yaz. Dərhal bir dana yaxşılıq eləyin, bir dana qəlb sevindirin, birinə götürün, bir dana xurma verin, Allah sənə xatir bunu elədim, Allah buyuracaq yaz. Amma sol çinində rəqiq və ətid iki mələkdir. Biri sağda mələk olan savabı, yaxşılığı yazır dərhal, solda olan isə günah etdiyimiz zaman Allah Teala mələkə buyurar, saxla. Saxla, yazma. Yazma. Bəlkə də peşman olacaq. Ola bilər bir insan qəzəblənir, bir insan xoşa gəlməz bir söz işlədir, ifadə işlədir. Bəzən insanlar var, bezdim daha, qutardı bu həyat mənim üçün oldu, heç nə filan. Belə şeylər şeytan ona yaxınlaşır. Elə ki, qəzəbin udandan sonra insan deyir, Əuzubillah minə şeytanir rəcim. O zaman Allah buyurur ki, qulum üçün günah yazma. Niyə qulum odun içində yansın? Axı, mən qulumu od üçün yaratmadım. Mən quluma, bəndəmə gözəl vədələr vermişəm. Allah qoymaz o mələki günah yazsın insansın.